Əvvəldə ilk elementin elektron sayını tapmalıyıq. Bunu yerinə qoymalıyıq. Bax, Y-ə nə qədər proton verib? 12. 12. Oraya yazsan 12. Burada Ayaz, müsbət testini olduğu yaz. üçün 10 yazmalıyıq. Aha, ikisini çıxıb. İkisini olub 10. olmalı. Deməli, A-mız neçəymiş? 10. 10. O Aha, zaman bu da 10 olur. bəli. Bura 10 olandan sonra bəs protonumuz nə qədər olacaq? Mənfi olduğu üçün 9. 9. Aha. Sonra məsələn 5-ci tapşırığı 4 yaz, 3 yazıbsan? Yox. Oxu görüm 3-cü sualı. Nə deyir? Venn diaqramına uyğunluğu qoymalıyıq. Qoymaq lazımdır. Birincidə bax, yazıb 16 protonu var. Hansında 16 proton var? Xlorda yoxsa kükürddə? Kükürddə. Bəli, bir gedəcək ora. 18 neytronu var. Aha. Neutron tapanda nə edir deyəminə? Kütlə ədədindən proton sayı çıxır. Ay, sağ ol. Neçə eləyəcək? Birincidə. Birincidə 18 dənə. Aha. Sonra 18 elektronu var. 18 elektron hansında olar? Birincidə. Birincidə birini udub 18, bəs ikincidə? İkisində də. Bəli, ikisində də. Ortaya gedir. Dördüncüdə? Anyondur. Anyon nə idi? Hər ikisi mənfi olduğu üçün hər ikisi. Bəli, hər ikisi. Sən nə deyirdin Ayaz? 15'te deyir, verilmiş cədvəldə maddələrin qarşısında uyğun elementlərin adlarını yazın. Hə. Yağını təşkil elementin adı. Nə? Element. Bax, məsələn, birinci adı nədir? Birinci nə verir? Yağlar. Yağların içində hansı elementlər var idi? Yağların içində Əminə hansılar var idi? hidrogen, Hidrogen, oksigen, bir də bir də karbon. Karbon. Hə, Hə, sonra Hidrogen 4 izotoplar. işləmişdin. 4 işləyibsən, yaxşı. 5-ə bax. Hidrogen izotoplarını soruşur. Hidrogen hansı izotopları var? Plutonium, Aha. tritium, Bir də deuterium. deuterium. İndi onları yaz H11. Bir yerə yaz H11. karbon olanlar. Hə. H12 bir də H13. Aha. İndi H11 hansı oldu Əminə? Plutonium. Aha, deuterium hansıdır? H12, D2 deməkdir də. D. Aha, tritium tri, 3. Yaxşı. İndi deyir ki, sənə X-dan neçə neutron olsun? X-dan neçə neutron verib Əminə bax? 2. 2. Hansında 2 neutron var? Tritium. Tritium. Deməli, birinci olacaq tritium. Aha, işarə qoy, tritiumların qabağına istəyəl qoy. Aha. Y-də. İkincide 1. Aha, 1. 1 olan hansı olacaq? 1 neutron. Hidrogen, azot. Plutonium. Yox, proton da 0 olur axı. Yuxarıdan aşağı çıxanda 0 eləyir. Neutron yoxdur. Bunlarda hidrogen, azot, bir də karbon var. Aha, karbon, hidrogen, azot, oksigen də var. Bax, burada 0 dənə neutron olur. Birdən bir çıxanır. Burada mı bir dənə olur? Deməli, Y gedəcək deuteriuma. Elə? Siz soru olduğu için plutonium. Ay, sağ ol. Proton da 0-dır.